Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xırdalan şəhəri Ağpark yaşayış kompleksində belə gözəl 3 otaqlı əla bir mənzil çəkib təqdim edirəm sizin üçün. Mənzilimiz tam yaşayışlı, qazlı və liftli binada yerləşir. Düzdür, liftə ehtiyac yoxdur. Mənzil ikinci mərtəbədə yerləşir. Super təmirli, 90 kvadrat yüksək səviyyədə təmir edilmiş əla, orijinal 3 otaqlı bir mənzildir. Deməli mənzilimizdə bu hissələr döşəmə istipoldan ibarətdir. Təmir çox əla səviyyədə olunub, həqiqətən bahalı təmirdir. Giriş seyf qapısıdır, dəyişilib, qəşəng səliqəli bir seyf qapı qoyulub, yəni ucuzlu bir mal deyil. Burada daxil olduqda sol tərəfdə yerləşir sanitar qovşağı. Kafel metlaqlardan, asma tavandan görünür ki, evin təmiri necədir. Keçirik mətbəxə. Qanuni 3 otaqlı bir mənzildir, 90 kvadratdır, orijinal 3 otaqdır. Ağparkda yerləşir. Orta mərtəbə, orta blokdur. Mətbəx mebeli təzəsi yığılıb. Mətbəxdə gördüyünüz kimi səliqəli, qəşəng geniş mətbəxdir. Bütün otaqların pəncərəsi, qarşısı açıqdır. Burada yerləşir mənzilimizin bir yataq otağı. Deməli, bu mənzilimizin satış qiyməti dəyərli izləyicilərimiz 127 min manat. Real alıcı ilə mənzilə baxandan sonra qiymətdə razılaşma olunacaq. Qeyd edim ki, mənzil kreditlə satılmır, ancaq və ancaq nağd formada satılır. Ağparkın içərisində, Ağparka məxsus bir binada yerləşir. Deməli, burada mənzilimizin qonaq otağıdır. Bu qonaq otağından eyvana çıxış var. Bina yaşayışlı binadır. Suyu, qazı, işığı. 90 kvadrat qanuni 3 otaqlı bir mənzildir. Əla təmir olunub. Qiyməti 127 min manat. Real alıcı ilə mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Mənzillə bağlı əlavə nəsə sual olarsa, baxmaq istəsəniz aşağıda qeyd olan nömrəmizə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləməyi unutmayın.